Azərbaycanda ildə normal sayıla biləcək 5 kitab, roman çap olunmur. Gürcüstan dövlətinin Azərbaycanda tərcümə elədiyi gürcü yazıçılarının kitablarının sayı Azərbaycan yerli yazıçılarının sayından çox olur. Yəni romanların sayından çox olur. Yəni belə bir nisbət var. Əgər biz Bakının heykəl ansamblına baxsaq, görərik ki, şəhərin heykəllərinin böyük əksəriyyəti ədiblərə, şairlərə, dramaturqlara həsr olunub. Məsələn, Elmlər Akademiyasından başlasaq, birinci qarşımıza çıxacaq Hüseyn Cavid. Sonra aşağı düşəcəyik, görəcəyik ki, Nərimanov var. Nərimanov böyük dövlət xadimi olduğu kimi, həmçinin Azərbaycanda dramaturgiya janrında tarixi faciə janrının banisidir. Ondan aşağı düşsək, görəcəyik ki, Mirzə Fətəli Axundovun heykəli var. Gedəcəyik, aşağı görəcəyik ki, Sabirin, Vahidin, Nizami Gəncəvin, Nizami Muzeyinin üstündə ki, bütün heykəllər həsr olunub Azərbaycan ədəbiyyatçılarına. Ondan biraz o tərəfə geçsək, Natəvanı görəcəyik, sonra görəcəyik Nəsimini, sonra görəcəyik Füzulini, Səməd Vurğunu, Mikail Müşfiqi. Yəni, demək istədiyim odur ki, Bakının heykəllərinin böyük əksəriyyəti ədiblərə həsr olunur və əgər biz bu heykəlləri Bakıdan silsək, şəhərin öz ruhunu itirəcəyi kimi, həmçinin Azərbaycanın, Milli Azərbaycan, yəni ki, dövləti öz tarixinin böyük qismindən məhrum olacaq, yəni öz ruhundan məhrum olacaq. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, Azərbaycan xalqı bir növ ədəbiyyatdan yorğulub. Yəni ki, bu xalqın ruhu, qanı, canı ədəbiyyatla yorğulub. Bütün bunları nəzərə alanda biz fikirləşməliydik ki, Azərbaycanda belə ədəbiyyat çox yüksək səviyyədədir, ədəbi proses çox yüksək səviyyədədir və həm cəmiyyət tərəfindən, həm dövlət tərəfindən, həm biznes tərəfindən, həm bütün digər sferalarda ədəbiyyata çox böyük qayğı və diqqət var. Amma əslində necədir? Əslində bunun tam əksidir. Azərbaycanda hal-hazırda ədəbi proses bəlkə də tarixindəki ən belə zəif, ölgün dövrünü yaşayır. İndi kimlərsə deyə bilər ki, buna səbəb pandemiyadır. Amma pandemiyadan əvvəl də belə idi. Yəni ki, son 5-6 ildə Azərbaycanda ədəbiyyat söhbətləri demək olar ki, yoxdur. Mən ədəbi proseslər deyəndə ilk növbədə modern ədəbi müzakirələri, xüsusilə romançılığı, hekayəçiliyi, esseistikanı və ümumiyyətlə nəsri nəzərdə tuturam. Yəni, bunlar hamısı müasir dövrdə ədəbiyyatın lokomotivi romançılıqdır. Yəni ki, sən ilk növbədə öz romanlarınla gündəmə gəlirsən, hər kəs səni öz romanlarınla tanıyır. Azərbaycanda ildə normal sayıla biləcək 5 kitab, roman çap olunmur. Gürcüstan dövlətinin Azərbaycanda tərcümə elədiyi gürcü yazıçılarının kitablarının sayı Azərbaycan yerli yazıçılarının sayından çox olur. Yəni, romanların sayından çox olur. Yəni, belə bir nisbət var. Biz, məsəl üçün, deyirik ki, 10 milyonluq xalqıq, ümumiyyətlə Azərbaycanlıların sayı, Azərbaycan dilində danışanların sayı 50 milyondan çoxdur. Amma bu qədər geniş kütləni, yəni ki, camiyyəni, yəni ki, 3 dənə saytı yoxdur. Bütün bu 50 milyonluq xalqın 3 dənə, 4 dənə saytı yoxdur. Azərbaycanda müsabiqələr, ədəbi müsabiqələr keçirilmir. Festivallar yoxdur. Gənc yazarların, məsəl üçün, yazı verəcəkləri, hekayə verəcəkləri, esse verib qonorar alacaqları bir qurum yoxdur. Yəni ki, belə bir şey ümumiyyətlə yoxdur. Yəni ki, belə bir acınacaqlı vəziyyətdir. Sonra, məsəl üçün, Azərbaycandakı ədəbi proseslərin hansı səviyyədə olmasının göstəricilərindən biri bizim ümumiyyətlə insanların ədəbiyyat haqqında nə fikirləşdiyidir. Məsələn, bu yaxınlarda mən bir verilişə baxırdım, Murad Arifin verilişinə baxırdım. Murad Arif bildiyiniz kimi belə yaradıcı insandır, öz üzərində işləyən, orijinal bir musiqiçidir. O bizim yazıçılardan biri ilə müsahibə eləyirdi. İlk sualı belə oldu ki, yazıçı əslində kasıb olmalıdır da. Yəni, belə bir sual verir. Yəni, bu sual qalıb 17-ci əsrdə, 18-ci əsrdə. Son 200 ildə bu suallar verilmir. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki,
Azərbaycanda ədəbi, belə deyək də, dünyagörüş çox aşağıdır ədəbiyyat sahəsində. Ədəbiyyatla bağlı dünyagörüş çox aşağıdır. Və belə deyək də, ədəbiyyatçılara, ədəbiyyata çox stereotipik bir münasibət var. Ümumiyyətlə, başa düşülmür ki, ədəbiyyat nə üçün lazımdır, niyə lazımdır? Baxın, Azərbaycanda məsəl üçün bir ədəbiyyatın lokomotivi gənclərdir, gənc yazarlar olmalıdır. Amma Azərbaycanda kimə desən ki, gənc yazar, o adam elə bir ki, damğalanmaqdan qorxur ki, mənə gənc yazar deməsinlər, nə istəyirsiniz deyim, gənc yazar deməyim. Belə bir qorxu var. Nəyə görə? Çünki Azərbaycan gənc yazarının özünü inkişaf elətdirməsi üçün mühit olmadığından, infrastruktur olmadığından o yetişə bilmir. Azərbaycanda gənc ədəbiyyatçılara bayaq dediyim kimi müsabiqə yoxdur iştirak eləyəcəkləri. Belə bir fenomen var Azərbaycanda. Hər il qurban vermə mərasimi kimi bir gənc yazar ölməlidir, intihar eləməlidir, qəzaya düşməlidir ki, bu adamın adına kimsə müsabiqə keçirsin. Baxın, sonuncu dəfə 2. Mahmud deyən bizim bir gənc yazıcı var idi, öldü. Onun adına bir müsabiqə, ədəbiyyat müsabiqəsi keçirdilər. Yəni, çəpik çaldılar, dağıldılar. Bu oldu, vicdanımız rahatdır. Bu adamın istedadlı, parlaq yazıcı idi. Bunu andı, vəssalam, məsələ bitdi. Biz öz vəzifəmizi yerinə yetirdik. Ondan əvvəl Mövlud intihar edəndə belə olmuşdu. Ondan əvvəl bizim Zərdüşt deyən bir şair var idi. O rəhmətə gedəndə eyni müsabiqədən keçirdilər. Bir dəfə söhbət öldü. Rafiq Tağda da həmçinin. Yəni, Azərbaycanda müsabiqənin keçirilməsi üçün hər il bir gənc yazar ölməlidir. Belə bir fenomen var. Azərbaycanda axırıncı dəfə ədəbi proseslərin aktiv olduğu dövr olub Azadlıq Radiosunun dövründə. Azadlıq Radiosunun Oxu Zalı adlı bir verilişi var idi. O verilişdə həftədə 2 dəfə görüşlər keçirilirdi, müzakirələr keçirilirdi. Həmçinin ildə bir dəfə gənc yazarlar arasında hekayə müsabiqəsi keçirilirdi. Amerika vergi ödəyicilərinin sayəsində Azərbaycan ədəbi prosesi xeyli aktiv idi. Sonra Azadlıq Radiosunun qapısına qıfıl vurdular, Azadlıq Radiosunu ölkədən qovdular və Azərbaycanda gənc yazarlar arasındakı o rəqabət, müsahibə aktivliyi də söhbəti həll olundu. Ondan sonra bir dənə Azərbaycanlı media qurumu geniş miqyaslı, yəni cəmiyyətin diqqətinə, marağına səbəb olacaq bir dənə də müsabiqə keçirməyib. Nəinki media qurumları heç kim keçirməyib. Axırıncı dəfə 10 il əvvəl olub Nigar Köçərli Milli Kitab Mükafatı deyə bir müsabiqə keçirmişdi. Sonra müəyyən çətinliklər oldu. Belə başa düşdüm ki, ondan sonra davam eləmədilər. Nəyə görə? Çünki təəssübkeşlik yoxdur. Azərbaycanda dilin və ədəbiyyatın təəssübünü çəkən insanlar yoxdur. Yəni ki, bu sahədə belə deyək, hədsiz etinasızlıq var. Dünya görüş çox aşağıdır, stereotipik yanaşmalar var və sair və ilaxır. Problemlərin qaynağı nədən ibarətdir? Ən birinci problem odur ki, bizdə siyasi, mədəni, belə ictimai qapalıdır cəmiyyətimiz. Hədsiz qapalı olduğundan da sənət yaranmır. Romanın, yəni intişar tapdığı yer azad mühitdir, demokratik cəmiyyətdir. Harada romançılıq varsa, orada demokratiya var, orada azad mühit var. Yəni, azad mühitin olmadığı yerdə sənət olmur. Dünyada indiyə qədər belə bir fenomen baş verməyib. O cümlədən Azərbaycanda heç vaxt belə bir şey olmayacaq. Bu birinci məsələ. İkinci məsələ odur ki, biz Sovet ənənəsindən qopa bilmirik. Azərbaycanda AYB deyə bir AYB var, quruluş. Mən onunla bu barədə çox danışmaq istəmirəm. Əslində, bu barədə ensiklopediyalar yazmaq olar. Bizdə ədəbiyyat deyiləndə o nəzərdə tutulur. O da bir Sovetdən qalma bir sistemdir. Orada bu adamlar Sovet sistemi dağılandı, 50-60 yaşlar var idi, Sovet dağılandı və hələ də oradadırlar. Əgər sabah gedib oranı qıfıl vursaz, bağlasaz, ora muzey kimi qalacaq, heç kimin də ruhu incəməyəcək. Onlar nə işlə məşğuldurlar? Mənzil təsərrüfat problemlərini həll eləməklə məşğuldurlar, özlərinin və öz yaxın ətrafının. Və bu adamların müasir ədəbiyyat nədir, müasir ədəbiyyatın problemləri nədir, bunlardan xəbər yoxdur. Və əsas problemlərdən biri odur ki, Azərbaycan, məsəl üçün, gənci, belə deyək, tutalım ki, bir dərnək yaratmaq istəyir, qurum yaratmaq istəyir və yaxud da bir fərdi iş görmək istəyir, gedib AYB-dən icazə almalı. Çünki başqa cür Ədliyyə Nazirliyi və yaxud da digər rəsmi qurumlar sənə qurum yaratmağa, tutalım ki, maliyyə əldə eləməyə imkan vermirlər.
Ona görə də sən getməlisən onlara biət eləməlisən. Onlar da yəni ki, 100% də sənə icazə verməyəcəklər. Yəni bu əsas problemlərdən biridir. İkinci problem odur ki, yenə də inzibati problemlərə gəlib çıxaq, siyasi problemlərə, iqtisadi problemlərə. Ədəbiyyatı oxuyanlar həmişə orta təbəqə və yuxarı təbəqədir. Yəni müəllimlər, tələbələr, dövlət işçiləri, hüquqşünaslar, bir də yuxarı təbəqə. Bizdə orta təbəqə, o həmin təbəqə, müəllimlər və digərləri, bunlar sosial problemlərin içində əzilirlər. Bunların toy xərcləri var, uşaq qız köçürməlidirlər, oğlan evləndirməlidirlər, ev tikməlidirlər, bunlara başları qarışıb. Çünki yəni dediyim kimi sosial problemlərə başları qarışıb. Bir də var, bizdə orta təbəqə var. Bu təbəqə neft pulları ilə zənginləşmiş, bir də Sovet dağılandan sonra ticarət hesabına zənginləşmiş bir təbəqədir. Amma bunlar ənənəvi olaraq kitab oxuyan təbəqə deyirlər. Ona görə də bu təbəqə kitabla maraqlanmır. Bunların ayrı bir dünyası var, orada yaşayırlar. Bizdə yuxarı və şəhərləşmiş təbəqə, yuxarı təbəqə dediyimiz, oxuyacağımız təbəqə, bunlar rus dilli kəsim və şəhərin mərkəzində yaşayan bir kəsimdir. Bunların da yəni ki, bu söhbətlər ümumiyyətlə onlara belə çatmır da. Yəni bu söhbətlər onlar üçün maraqlı deyil. Təəssübü demirəm ki, maraqlı deyil, Azərbaycan dilinə xor baxırlar. Təəssübünü çəkirlər, lazım yəni deyirlər, dilimizdir filan, amma dediyim kimi, onun qayğısına qalmaq, ondan maraqlanmaq adlı bir anlayış yoxdur. Ona görə də bizdə ədəbiyyat oxucu təbəqəsindən məhrum olub. Azərbaycan regionda ədəbi proses baxımından, ədəbi dünya görüş baxımından, ədəbi sənət baxımından biz regionda ümumiyyətlə yoxuq. Məsələn, bizim regionumuza baxaq kimlərdən bər? Rusiya, İran, Türkiyə, Gürcüstan, Ermənistan, bu üç imperiya dövlətinin, bunlar bildiyiniz kimi, yəni güclü sənət camiası var, yəni mədəni siyasətləri var. Yəni nəinki bunların mədəniyyəti var, bunlar siyasəti mədəniyyət üzərində qurublar. Ermənistan var, Gürcüstan var. Gürcüstan bildiyiniz kimi, yəni burada Azərbaycanla müqayisə etmək mümkün deyil. 2 il əvvəl 28 yaşlı bir Gürcü oğlan Avropa Birliyinin ədəbiyyat mükafatını qazandı. Ondan əvvəl Aka Morçeladze BBC-nin mükafatını qazanmışdı. Bu il bir Gürcü yazar Dublin Impact-də siyahıya düşüb, o birisi də Booker mükafatının siyahısına düşüb. Yəni deyə bilərik ki, bunlar məsəl üçün xristiandır deyə qayğı göstərirlər filan, amma elə deyil. Ora düşmək üçün də səndən nəsə tələb olunur. Heç kim göz qarşısına aşiq olub ona mükafat vermir. Gürcüstanda ədəbi proseslər Azərbaycanla müqayisə olunmayacaq dərəcədə inkişaf edib. İkinci bir məsələdir. Məsələn, Ermənistanda özünün olmasa da ədəbi proseslər zəif olsa da, hər bir erməni özünü xaricdə realizə eləməyi bacarır. Bir erməni ya Rusiyada, ya ABŞ-da, ya Avropada gedir romanını yazır və yaxud da hansısa bir sənətlə məşğul olur, orada özünü tapır, parlayır, məşhur olur. Yəni bütün bunlar hamısı problemdir. Bunun problemlərini də həll etmək lazımdır. Problemlərin həll yolu ilk növbədə cəmiyyətdəki açılımlardan keçir. Yəni, cəmiyyətdə siyasi, iqtisadi, mədəni açılımlar olmalıdır. İnsanların sosial vəziyyəti, rifahı yaxşılaşmalıdır ki, bayaq dediyim kimi, insanlar şəxsi qayğılardan, maliyyə qayğılarından qurtulub, ədəbiyyat barəsində də, sənət barəsində də fikirləşsinlər. Roman, ədəbiyyat həmişə azad mühitdə olur. Yəni, azadlıq olmayan yerdə heç bir zaman sənət olmayacaq, ədəbi proses olmayacaq. Ona görə də cəmiyyətə müəyyən qədər azadlıqlar vermək lazımdır. Bir digər məsələ də ondan ibarətdir ki, cəmiyyətdəki savadlılıq, dünya görüş və ən əsas savadlılıq, dünya görüş və məsuliyyətsizlik aradan qaldırılmalıdır. Biz deyirik ki, biz savadlı cəmiyyətik. Nəyə əsasən deyirik? Çünki biz həv tanıyırıq. Ki, əhalinin məsəl üçün deyirik ki, 98% yaza bilir. Amma bu ilə iş bitmir. Biz ancaq yaza bilirik. Ondan sonraki prosesləri artıq biz elə keçid eləməmişik. Böyük miqyasdan gedir söhbət. Yəni, cəmiyyətin bundan o tərəfi keçməsi üçün savadlılıq artırmalıdır. Bunun üçün universitetlərindəki təhsil artmalıdır. Məktəblərdəki təhsil səviyyəsi artırılmalıdır və o cümlədən də xaricdə təhsil alan insanların sayı çox olmalıdır. Yəni ki, o cümlədən də Azərbaycan, məsəl üçün, nəyə görə bizdə xaricə məsəl üçün, kinematografiya öyrənməyə göndərilmir insanlar? Nəyə görə ədəbiyyat öyrənməyə göndərilmir? Nəyə görə sənət öyrənməyə göndərilmir? Yəni, bunlar da o birisi sahələr kimi vacib sahələrdir.
Bunların eləməsə sizdə mədəni səviyyə qalxmayacaq. Mədəni səviyyə qalxmadıqca da mədəniyyət bütün hər şeyə təsir göstərir. Hər şeydə aşağı səviyyədə qalacaq. Yəni bütün bunların yüksəlməsi üçün, o cümlədən Azərbaycan ədəbi prosesinin yaranması üçün bütün bu problemlər aradan qaldırılmalıdır. Məsələn, bizim qonşu ölkələrimizdə belədir ki, sənətə, ədəbiyyata ilk növbədə biznes yardım göstərir, QHT-lər yardım göstərir. Yəni ki, bu barədə təəssübkeşlik var. Bu ədəbiyyat barəsində, sənət barəsində sayğılıq çox yüksəkdir. Ona görə də müsabiqələrin təşkilini banklar həyata keçirir və yaxud da şirkətdə hansısa bir mesenat həyata keçirir və orada ədəbi proses və bayaq qeyd elədiyim kimi yuxarı təbəqə həmin dövlətə, həmin dildə oxuyur və həmin ədəbiyyatın qayğısına qalır. Və yuxarı təbəqənin xoşuna gəlmək istəyən biznes sektoru da yəni bunlar hamısı bir-birinə qarşılıqlıdır. Ədəbiyyata, sənətə maliyyə ayırır. Bizdə bu həmin adlarını sadaladığım qurumlar, şirkətlər, QHT-lər, dövlət qurumları hamısı bu prosesi yüksəltmək üçün qollarını çırmalayıb iş görməlidirlər. Yəni təkcə hansısa bir mövzunu sui-istismar edib, reklamını çəkib təkcə bundan ibarət olmalı deyil. Həqiqi təəssübkeşlik olmalıdır ki, bu ölkənin dili, mədəniyyəti, ədəbiyyatı yüksəlsin. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.